Şəhər şəhər icra hakimiyyəti başçının Oxud kənd inzibatı ərazi bölümünün nümayəndəsi Əhmədov Oruz Dursunəlioğlu. 2006-cı ilin mart ayının 14-də bu vəzifəyə təyin olunmuşam. Vəzifəyə təyin olunmamışdan bu təmanatla bu həllə işləmişəm. Hal-hazırda bu həllə işləyirəm. 2006-cı ildən sonra bu kənddə 5 kilometr su xətti çəkildi. Mən sayəmdə Vəkilov, Qəşəm Muxtaroğlu'na köməkliyiyle 200 tonluq oğuz çirdi. Gələn ilindən kəndin bütün qaz liniyalarını əhalin köməkliyiyle yığışıb, özümüz bərpa eləmişik, təmir eləmişik və qaz çəkilişinə, kəndin qazın verilişinə nail olmuşuq. Bu kənddə olduğumuz müddətdə 10 kilometrdən artıq yola çaydaşından fərq döşənibdi əhalinin hamısı köməkliyiyle. 3 dənə artezan quyusu qurdurmuşam. Hörmətli prezidentimizin sərəncamı ilə biri keçəni quruldu. Bir il müddətində 3 dənə artesan quruldu. 500 yerlik ateş tikirdi kənddə, cəmatın əhalinin istifadəsində verirdi. Böyük nailiyyətlərə nail olmuşuq da, ümumiyyətlə bu cəmatla bir işimiz sayəsində. Bax, bu cəmatda olan taxıl məhsulun yığılması üçün hər il Şəki Agrolizingin köməkliyi ilə kombayn gətirmişik, vaxtı-vaxtında qıraq kəndlərdən fərqli olaraq bizim kənddə. Elə kənd var ki, kombayn zərbindən taxıl bitini demək olar, nə olur, amma bizim kənddə hər il heç olmasa bir dənə, iki dənə kombayn gətirmişik, şun traktoru gətirmişik, pres gətirmişik, cəmatın gediş-gəliş üçün çox böyük işlər görmüşük kəndin inkişafından ötürü. Yəni, gecə-gündüz iməciklərdə, yol kənarının təmizliklərində, rayonunda gedən abadlıq işlərində, hər birində bu kənd cəmatının məktəblərlə işlədiyimiz təşkilatlarla bir yerdə əlimiz var, əməyimiz var. Uşaq baxçası gördüyünüz bu yaxında benim yanımızdadır. Hər il yanacaqla, ərzaqla təminatı təmin olunurdu. İldə bir otağını təmir eləmişik, 3-4 gün, demək olar, tam kuxnusu heç nə yox idi, olduğumuz müddətdə tam təmir edib getirib ki, uşaq baxçasını yaxşı vəziyyətə çatdırmışıq. Məktəblərdə yaxşı işlər görmüşük, hər iki məktəb, o məktəbdə də, o səkildik məktəbdə də, orta məktəbdə də təmin işlər görmüşük. Məktəbin uşaqların qışa hazırlığını, odunla təminatını 100% təmin eləmişük. Yəni bu, yaxşı işlər nə varsa bu kənddə əhalinin köməkliyi ilə cəmatın hamımızın bir iştirakına nail olmuş xanan işlərə. Şəki rayonu Oxud kənd bələdiyyəsinin sədri Abdullah Rəbiliyan Seyid Əzim qızı. Bizim kənddə, biz başladığımız müddətdən də əvvəl kəndin ən böyük problemləri su idi. İkincisi də bizim problemimiz kəndin zibillərinin təmizlənməsi. Yəni suyu qismən də olsa biraz azca həll eləmişik. Amma yəni müəyyən qədər yenə kənd ödəmək üçün, yəni bu indi suyumuz yoxdur. Yəni bizim ən böyük bu gücü problemimiz sudur. İkincisi də zibillərinin təmizlənməsi. Yəni buna da imkanımız yoxdur. İmkanımız olanda yəni bu suyun tam şəkildə təmin olunması, nəzibirlərin təmizləməsi üçün əlimizdən gəlir deyəm inşallah. Biz Şəki İcra başçısı Elxan Üstəvur öz müraciətini özə eləmişik. Yəni o da bizi yaxşı qarşılayıb, özünün qəbulunda da olmuşuq. Yəni Mavin Həsən müəllimin də qəbulunda olmuşuq. Yəni o bizə deyib ki, yəni əlimizdən gələn kömək edəcək. Amma yenə də yəni bizim su problemimiz yəni hələ tam şəkildə bu kənd üçün ödənilməyib. Amma Elxan müəllim də bizə əlindən gələn köməkliyi yəni, bu su haqqında eləyibdir. Musayev Elçin aşıq oldu. Orucu Əhmədov 10 ilə qədər kənddə icra nümayəndəsi vəzifəsində işləyib. İxtisası baytardı, mal həkimi. Bazarda baytar işləyib, bazar, Şəki bazarında. Hansı yollarlansa Oxud kəndinə icra başçısı gəlir, icra nümayəndəsi gəlir. Vallahi 10 ildə gördüyü konkret cəmaat üçün hassa işi bilmirəm. İcra nümayəndəsi olmazdan da əvvəl kolxozlar dağılan vaxt İslah Komissiyasında qurum rəhbəri kimi fəaliyyət göstərir və bu torpaqların bölüşündə hansı nə püşşatma aparılırsa bilmirəm. Bu su bəhdlərinin hamısında başda Oruc Əhmədovun yeri, şundan sonra qurum işi, qurum cəmatın yeri olur.
Deməli, onun qurumunun tərkibində olan adamların bəzilərindən mən torpaq götürmüşəm istifadəmə taxılıza əhmək üçün. Bu, keçən iki ilimiz çox quraq oldu, suvarmaya ehtiyac oldu. Mən sahəni sulamaqdan ötürü gedirdim ora. Oruc Əhmədov suyu bağlamışdı öz yerinə. 7 gün özünün yerini axıdandan sonra da suyu çevirdi dədəsi ilə qardaşının yerinə, dədəsinin qardaşının payına düşən torpağı. 3 gündə ora axıdandan sonra mən o suyu istədim ki, yarı bölüm ki, səndən sonra olan adamlar var da, təhməndə öyrəmişim. 50-yə yaxın adam var, onlar da bu sudan Allahın suyundan istifadə eləsin. Mən bu sözü deməkdə əlində lapatka, dedi, bağırsaqlarımı töküzəm səni bu dəqiqəyirəm. Aynı üzrəmdə maşında idi. Mən dayandım, axı bu möhtərəm prezident göstərir ki, məmurlar əhalinin birinci xidmətçiləri olmalıdır. Kəndin məmuru icra nümayəndəsi var. Kəndin məmuru kənd əhalisinin bağırsaqlarını tökməkdən ötürü fırlanmır. Əgər hasta bir günah işlətmişdimsə, günahım var idisə, mənə qarşı tədbir görüləydi. Min cür təhqirlər elədi, sadəcə mən susmağa gücləyirdim. Çünki ən əvvəli əli yalın idim, əlimdə mənə iş nə yox idi. Bundan da əlavə, ailə üzvlərim indi orada hara həşir salmalı görürüm ki, mən sustum və bu məsələ belə qaldı, o da suyu kəsdi, daha bir həftə kimi də özündə dədəsinin yerində istifadə edəndən sonra suyu açdı. Heç ondan da macəri çatmadı sudan, yeri su varmaqdan ötürü. Təbii, bu məsələ belə qapandığından sonra nə mənə salam vermədi, nə mənə salam vermədi. Bu arzə olmuşdu, haradasa avqust-sentyabr aylandı, 2014-cü ilin. 2015-ci ilin yanvar ayında Şəhər icra hakimiyyəti nümayəndəsinin iştirakı ilə kənddə icra nümayəndəsinin hesabat icrası gedən vaxtı bir qrup adamların məsumə qalır ki, mən orada olan taxıl sahələrinə, yerlərinə ziyanlı vurmuşam, mən oşununa varmışam, min cür şərqə öhtanmam. Mən də gördüm, kəndin əfarisi ərzi ilə müraciət edir. O 150-yə yaxın kənddə adam döyməyi mən eşitmişəm və məlumatım da var. Yəni, danışığını, hədliyi bilməyən bir adam kimi, tərbiyəsini bilməyən bir adam kimi mən onu tanıram, kəndin icra nümayəndəsi kimi yox. Və o hadisənin canlı şahidini də biri mənə şəxsən özüm olmuşam ki, mənə qarşı edir. Şəkir rayon oxud kəndinin icra nümayəndəsi kimi, onun icra nümayəndəsi dövrün, fəaliyyəti dövründə mən heylə bir iş bilmirəm ki, Oruc Əhmədov, cəmaat üçün bu işi görüb, gördüyü heç bir iş olmuyor. Bu 10 ildə mən bu kəndin sakini kimi deyirəm. Qaldı ki, nə iş görübsə ancaq şəxsi mənafi üçün işləyir. O, da indi o işlətdiyi torpaq sahələri, aldığı subsidiyalar, devlətdən silinən pullarda, kimlənsə torpaqlarını özündə saxlaması, Mən Məmmədov Məmməd Rahim, Məmməd Hənifəoğlu. Az təhsilliyəm, özüm Azərsu Açıq Səhəmdar Cəmiyyətinin Şəki Su Kanal Törmə Səhəmdar Cəmiyyətində, idarəsində, cəmiyyət idarəsində, əvvəllər inciner vəzifəsində, indi hal-hazırda usta vəzifəsində çalışıram. Oxud kəndində su, dardan gələn su hissəmiz var, bir də çay hövcəsindən gələn su hissəmiz var. Mən o dardan gələn su hissəsi tərəfində yaşadığıma görə, ərazidə yaşadığıma görə, orada suyu cəmaata ana xəttdən, xəttdən ayrıqlar, hər xəttin də üstündə ofşi cəmaata bölməkdən ötürü sandıqçaları qoyurlar. Sandıqçaların da üstündə 15 millimetrlik turbalarının daraq şəkilində düzəldiblər, hər kəs cəmaata su çəkiblə verirlər. Bayaqlarım o su yaxşı gəlirdi, dolu gəlirdi, o sandıqçada dolurdu, hətta dolu daşırdı da.
İndi şəhər kəndin şəhər hissəsi tərəfdən gələn suyu öhdəsindən gələ bilmədiklərinə görə kəndin rəhbərləri dəqiq baxmadıqlarına görə, kəndin alınan qaydından canına yanmadıqlarına görə dəqiq. Özlərini istəmədilər ki, devlət rəhbərlikləri ilə pis eləsinlər və yaxud da necə ki, şəhər bizim suyumuz oğlu açıq verirdi şəhərə doğru. Öz sularını tələb eləmədiklərinə görə məcbur oldular o suya müdaxilə eləməyə, bizim suyumuza. Həmən suyu müdaxilə edəndə gəldi bu su, daranın suları azalan kimi oldu. Ona görə də kəndlərində su qalxmadı. O şəkildə mən bir ton yarımlıq kapron kən aldım, yerə qoydum ki, gələn su, təzik yoxdur, kənə qalxmır. Mənim də işlətdiyim hamamdır, qubnadır, oxşum, əl-ayaq suyudur, bütün hamısını mən həmin kəndən işlətirəm. İçməyə ancaq, başqa həyat yanı zarı sulamır. Nəsə, gördüm kənə qarmır su, məcbur oldum kən almağa, yerə kən qoydum. Yerdən də olsa, o su gəlsin, kənə tökülsün. Bir həftə ərzində, bir 7 gündə, həftəmiz 7 gündür. 7 gün ərzində bu kənd olmadı. Hətta bir 5 metrə su yığılmadı. 5 metrə su yığılmadı. Məcbur oldum, bu suyun dalısı ilə getməyə, gəlməyə. Getdim, bir də gördüm. Bir gün gözün darağında yarpağı büküb qoyublar, bir gün kağıt qoyublar, bir gün daş salıblar, bir gün ağaç salıblar. Məcbur oldum bu gözə, bu sandıqçaya. Qıfıl aldım. Alıb, qıfıl vurdum. Ki, sandıqçanın qapısının qapağını açıb, oradan salıblar bunu. Ki, daraqdan sala bilməzlər şılaqlara. Onu gözə soxuncam, onun biləsi yox. Nəsə, bu qıfılı vurdum, açarın birində qonşuya verdim. Qonşunun da ailəsində, müəllim də özü də müəllimdir. Özüm də şahid elədim ki, kimdirsə bu xəttə müdaxilə edir, amma mən şübhələnirəm, bu orucu yoldaşından, bir də qonşunun gəlindən. Çünki onlar əlbirdilər, onlar həyəkən üçün idilər. Oruçluq bayramı yay mövsümünə düşdüyünə görə bizə devlət tərəfindən 3 gün istirahət bayram günü ayırdılar. O 3 gündə mən xəttin dalısıca, su xəttinin dalısıca getdim ki, görüm mənim bu suyum niyə gəlmir? Bir gün gördüm, yarpaq tıxıblar, bir gün gördüm, ağaç tutablar, bir gün gördüm, daş tutablar, oxşun beləliklə suyum gəlmədi. O 3 gün bayramda nəzarətçi oldum deyə orucun arvadı bəhanələrlə, dəqiqə başı əlində şılan qırığı ilə, nə ilə gəldi ki, ay şılandım tutulub, ay nə olub, nə olmayıb. Mən bunları gördüyümə görə xəttə müdaxilə edə bilmədilər. Bu 3 gün müddətində suyum gəldi. Sonra da iş günü başlandı, mən işə getdim. İşdən gələndə gəldim, baxdım, gördüm, kənə yenə su gəlib tökülməyib. O müddət ərəfəsində istəyirdim ki, yenə gözüm su gələn darağım gedib baxam. Onda gördüm ki, həmən oruc qabaqda öz maşını ilə, arxasında da bir ot maşını, böyük yük maşını otla gəlirlər. Gəlib maşın özün evinin arxasındadır onun evi. Gəlib çatıb öz maşını saxlayıb, əlinə yabanı alıb, yürüdü mənim üstümə. Ki, sən mənim ailəmi arzana almayasan, sən kimsən ki, sənin var yoxun belə, başladın alay-nalay söyməyə və mənə döyməyə. Ki, sən kimsən ki, sən suya müdaxilə eləyirsən, omsinə eləyirsən. Axı, mən müdaxilə eləməm ki, müdaxiləmi eləyəm, bunun həyat yoldaşıdır. Mən suyumun dalısıca gedəm ki, niyə mən? Deməli, bu bəhanələrlə gətirir, cəmaatın da suyunu kəsir, kən su sandıqçası dolmadığına görə. Ki, cəmaatın suyu azalsın, gəlməsin, sandıqça dolsun, bu başlasın həyat olmalı. Həm və bundan əlavə onun 3 yerdən ayrı-ayrı yerlərdən, həmən daraqlardan, 3 yerdən suyu var. Bəlkə də hələ daraqdan əlavə ana xəttdən də suyu var bəlkə də. Çünki bu qədər su olmasa, bu daraqdan, bu göldən, bu sandıqçadan bu həyat yanını sulamaq mümkün deyil.
Ha, beləliklə, mən qonşuma hələn açar verdiyim qonşuma ki, sandıqçanın açarını ki, müəllim, mən işə gedirəm, gəlirəm, görə bilmirəm, siz öydə olursunuz. İmkan dahilində lazım olarsa mən axtarmayın. Bu açar, lazım gələndə siz özünüz gözə baxarsınız sandıqçıya. Deyir ki, edərəm. Həmən müəllimə gəldi, mən ümumiyyət elədim. Qonşular uzaqda gördü, cəmanı gördü ki, bu məni təqdir elədi, söyüdü, döydü. Mən xəstə adamam deyir, buna mən heç nə demədim, əldə qaldırmadım. Həmən bunun ot gətirdiyi şoferi, maşın şoferi gəldi, yürüb gəldi bizi güya aralamağa. O momentdə də yoldaşı gəldi, orucun yoldaşı gəldi ki, sən bunları tanımırsan mı? Deyir ki, sən bu işin yoxdur, gəl bu tərəfə. Dəymə mən, söyləmə, döymə. Mən də bu qonşum müəllimə, aça verdiyim müəllimə şikayət elədim, onu küsə elədim ki, müəllim, mən, siz bizdən yaşlısınız, məndən də oruçdan da. Siz bir dünya görmüş adam kimi, aksaqqal kimi, qonşuda. Siz ona deyin, mən təbir adamım, özüm də xəst deyim, özünü bilirsiniz. Mən onun hər bir şeyinə yaramışam, qonşuluqda da. Mənim geri gələndə evimdə yaşamadığım halda, evimdə oturmadığım halda təzə binə olmam olmuşdan qabağa mənim həyatıma mal qara da salır, tol küçə də salır, geri gələndə qonşu yol kimi istifadə də edeyim, keçib gələb olsunu, olsunu, hər bir şey. Amma bu üçüncü gündə mən hələ onun üzünə gəlməmişəm. Ağdan qarıya, küldən ağır ona söz deməmişəm. Bu nə deyən şeydir? Bunun ağzı qızışıb məni söydü, suladı, döydü. Utanmır mı? Mənim oğlum yerindədir o. 63-cü dəvədirdim, mən 55-ci dəvədirdim. Gör neçə yaş böyüyüm mən ondan. Axı, utanmır mı? Xəcalət neçəyim yerdim mən? Gör, tembo ilə, bax, kəndin atası sayılır. Bu kəndin dəhbəri sayılır. Axı, xalq dava eləyəndə, ondan sonra bir-birini döyəndə, söyəndə, kənd icra nümayəndəsinin məhsul vəzifəsi onları barışdırmaqdır, onları düzgün yola çəkməkdir, ondan sonra belə şeylərdə nəsiyyət eləməlidir. Əksinə bunun o qədər qudurur ki, gözün ayağın altını görmür. Xahiş eləm, o, siz ondan söhbət edin, o məndən üzr istəsin. Mən səbirliyəm, lazım gəlsə neçə ayda gözləyərəm. Bu olub, bu haqq hesab olub. Avqust ayının 6-sı günü, özdə 6-sı günü mənim xalamın nəvəsinin toyu günü idi deyə həmən toy olduğuna görə də mən səsimi çıxartmadım. Mən səsimi çıxartmadım. Elə ona görə də bu vaxtda bu günə qaldı söhbət. Ki, məcbur oldum axırda. Bu məktuba, bu hərcəyə qol çəkdim. Abdullah Yev, Teoman Şakirov, Şəkir ayının Oxud kəndində. Oxud kənd sakin. Şəkir ayının Oxud kəndi. İcra nümayəndəsi Oruc Zəhmədovun kənddə olan haqsız hərəkətləri, hörmətsizliyi, mənəmliyi, yəni bir dövlət məmuru kimi özünə aparmamasıdır. Hər bir şəxsə, hər bir kənd sakininə yuxarıdan aşağı baxmağı, yəni müxtəlif pis əməllər sahibi olmağı bizim kəndə yaraşmayan bir diyakçı, belə bir görüntüdür. O da bütün kənd sakinlərini bizlə bərabər, bütün kənd sakinlərini narahat edir. Biz də şikayət edəmişlərə görə ki, təhqir olunan, onun, deyim ki, yəni təzyiqinə məruz qalan bir kənd sakini kimi mən də şahid edəmişəm ki, dövlət bizim prezidentimizin tapşırığı ilə Şəki dairəsində olan məmurlar, yuxarı məmurlar bunun haqqında ölçü götürsün. Ki, baxsınlar ki, bu həm prezidentə təhqirdir, həm xalqa təhqirdir. Belə bir insanın dövlət məmuru adlanması bütün Azərbaycan xalqına təhqir. Yəni, söhbət insanın insana qarşı hörmətindən geyir. Şəhərdə bir balaca mağazin tikmişəm. O mağazinin tikilişinə müqavimət göstərib, o tikilişinə maneçilik törədib və onun sökülməsini tələb edib.
Hansı ki, o torpaq da mənim öz şəxsi torpağımdır, öz həyətimdir. Yəni, özümün gələcəyi üçün, öz balalarımın gələcəyi üçün kiçik bir obyekt ki, gələcəkdə hasısa bir ola bilsin ki, özləri üçün, yaşamaq üçün nəsə bir şey elədilər. Siz sənəti ilə əlaqədar, məsəl üçün, elə bir obyektdir ki, orada Svarşikdə işləmək olar. Başqa sahə, sənətkar kimi fəaliyyətlə göstərmək olar. Təkcə mağazın kimi yox. Yəni, belə bir kiçik onun sökülməsini tələb elədi, onun tikilməsinə maneçilik törətdi. Yəni, bu ilə bərabər qardaşı da, atası da, yəni, mənə qarşı, mənim ailəmə qarşı. İnsan bir-birinə dayaq olar, arqa olar. Üstümə qardaşı maşın sürdü ki, səni öldürərəm, belə eləyərəm. Və mən sana hassa pisliyi eləmişəmsə, gör deyə ki, mənə anama söyledim. Ümumiyyətlə də bir haqsızlıq elədi. Mən o haqsızlığı eləməyəndən sonra. Sən bu kənddə, bu kənd sakin, özdə qonşu yox. Atasının özü indi köçüb gedib başqa yerə, qonşu yox. Bunda ya qonşuluq yox, ya kənd qardaşlığı yox. Ümumiyyətlə insanlıqdan əsər alamət olmayan bir insandır. Ya namus gözlənir, ya vicdan gözlənir, ya insanlıq gözlənir. Mənəm, nə var? Özü mağazində var, özdə qeyri-qanlı yerdə. Kəndin sosial təminatı üçün ayrılan yeri cəhd edikdir, mağazində qoyundur. Hələ evdə tiymək fikri var. Yəni, elə şeylər var, sən öz vəzifənlə, öz səlahiyyətlərinlə istifadə edib, harlığa gələn eləyə bilirsən, kənd zamanına, kəndə ziyan vura, xalqı millətə ziyan vura bilirsən, mən haqqına işimi görə bilmərəm ki, mən haqqına öz yurdumda, yuvamda, özüm üçün tikirəm, yaradıram. Öz zəhmətimlə, bax, büyüm şükürdə mən qaz çəkilişində işləyirəm, sular çıxır. Mən ömrüm boyu gözümü açandan, öz zəhmətimlə bacı da köçürmüşəm, məni bağışlayın, öz ailəmi də yaşatmışam, öz, yəni elə şeylər, amma bu haqsızlığı mən görməmişəm bu yaşımda. O qədər rəhbərlər cəhətdir, belə bir insan bizim tarixdə olmadır. Onun öncə itəmişə haqqında hər birimizin məlumatı var. Bütün kənd sakinləri bu xəbərdən, yəni xəbərdardır, hamıdan narahatdır. O sadəcə olaraq, amma heç kim deyə bilmir ki, bunu kim edib. Sadəcə olaraq, əvvəlcədən o hadisə olanla səslənən əsaslar var ki, o əsasların sayəsində deyirlər ki, bu Əhmədov orucun maşını ilə vurulub, nə bilim, nə tərə olub. Ümumiyyətlə, belə bir fərziyyələr var. Yəni, mən onu gözümlə görməmişəm, bunu da o eləyidi deyə bilmərəm. Ancaq, bir icra nümayəndəsi kimi, o uşağın axtarılmasında, o uşağın tapılmasında iştirak eləyəsi, köməkliyə eləyəsi, o uşağın axtarılmasında bu maneçilik törədir. Yəni, bəzi əsaslar var ki, bu da elə bir fikir yaradır ki, yəqin bu adamın hasısa bir günahı var da o uşağın itməsində. Ona görə çox adam da deyir ki, onun əli ilə bu iş olur. Bizim icra nümayəndəsi, onun zəhmət yoldaş, yəni ona yoldaş deməkdə bir də düzsürmür, bu insan özünü elə aparır ki, birindən, yəqin üçün bu atalara var, əhəmət dəsin, kreslo, bir də pul, insanı dəyişən bir əsasdır. Yəni, atalarım bu, bizə qoyduğu əsas sözlərdir. Onu yəqin üçün, vəzifə bunu dəyişir. O, heç bir insana görə deyir, və hörmət qoymur, əsəbləşir, vurur, döyür, qabağına çıxanır, yəni gör, özündən zəhibini təqqir edir, ürəyi istədiyi kimi hərəkət edir. Dəfikirləşmir ki, bu insan da mənə qabağında alışır da insandır, onda hüquqları var, məndən yuxarıda da mənə nəzarət edənlər var. Dövlət var, dövlətin qanunları var, hər şey qanunlu şəkildə
eləmək və ayrı şeydir. Mən hassam qeyri-qanunlu iş tuturamsa, sən icra nümayəndəsi kimi gəlib məni başa salmalısan ki, insan kimi, ay qardaş, kənd qardaşı yox. Bax, dövlətimizin belə gözəl qanunları var. Gəl, bunu sən bu formada eləmək, bu qanuna əsasən elə ki, sonra hassa problem yaranmasın. Ya mənim başım ağrımasın, ya da sənin başın ağrımasın. Bu, belə bir ideyilə, fikirlə, rəhbərlik ediyəsi, bu mənəm-mənəmliklə, bu olan şeydir, mənəm-mənəmlik insanı qanundan da uzaqlaşdırır, insanlıqdan da uzaqlaşdırır, mənəviyyatını da öldürür, heç nə edir. Yəni, belə bir şeylər var. Şəkil ayınının oxu kənd icra mühəndəsi Əhmədov Oruzun oxu kəndində gördüyü abadlıq işləri özünə gözəl mağazın dikiyib. Bir qəşək çayxanası var. Bütün bu, necə deyim, kiminsə sayəsində yaşayanlar, zəhmətdən xəbəri olmayanlar, axşama kimi orada durur. Dondan nə oynayırlar, nərd oynayırlar, vaxtlarını səmərəsiz, heç ailə, baba fikirləşmədən keçirirlər. O da, məncə, onun özü kimi insanlardır. Orada oturanlardır. Yəni, o dəstəkləyənlər var, ona o bəzi... Eləsi var, uşaqları gedibdir Rusiyada, orada, burada, canı çıxır, qəpək quruş qazanır, göndərir. Bu da burada öz üçün kef edir. Oxur kənd icra nümayəndəsi, o zəhmət onun. Kənd üçün gördüyü abadlıq işini mən görməmişim. Bağış edirəm ki, yəni sizdən də, bu yuxarı dairələrdən də ki, bunun haqqında tədbir görsünlər. Hökumət, prezidentimiz, prezidentin ətrafında olan haqqın, ədalətin keşiyində duran gözəl məmurlarımız var. Yəni, belə bir insanları öz yaxınlarına buraxmasınlar. Bunun haqqında tədbir görsünlər. Biz də bu dövlətimizin qanunları ilə hörmətli bir vətəndaş kimi yaşamağa bacaraq öz zəhmətimizlə. Mən Məcidova Nərminə, Məhəmməd Hənifə qızı, Oxud kəndində anadan olmuşam və Oxud kəndində də yaşayıram. Oruc Əhmədov icra nümayəndəsi olmağına baxmayaraq 10 il müddətində işləyib bu kəndə bir yararı iş görməkdir. Bu, hər kəndin zibilliyini, yolunu, suyunu, hər bir şeyini bu təmin etməlidir. Ancaq bu işlərə baxmırdı, ancaq öz üçün öz mənafəyini güdən adam olubdu bu. Öz üçün malikanələr yaradır, Bakıda ev alır. Torpaqları var, ferması var, nə deyirlər ona, maşınları var, qumarxana açan stalovası var, ambarı var, ambarları var. Oruc Əhmədov öz vəzifəsindən istifadə edir, ondan sonra cəmaatı hədələyir, söyüşlə, çobud hərəkətlər eləyir. Vurmaqla, reçetliq eləmaqla, mənəm-mənəm eləmaqla, dəfələrlə polisə düşdüyünü bilirəm. Mənim qardaşım Nüsrətə əl qaldırdı, boğuddu, hətta yave ilə üstünə gəlib, özünə də əxlaqsız söyüşlər söyüb, iki dənə şillə vurub. Sonra Akib müəllimin oğlu, Elçin müəllimi, onu təhqir edib sahədə, hətta kürəklə deyib səni bölərəm ortadan, biçərəm ortadan. Sonra Telman adında oğlanı əl qaldırdı, sonra Kamran deyən oğlana əl qaldırıb, mən eşitdiklərim çox adamlara. Sonra o, nədir o, Ramin deyən bir oğlana əl qaldırır. 10 il bundan qabaq itən uşağın adını çəkilir ancaq Oruc Əhmədovla. Deyirlər ki, o öldürüb, apaq gecəliğinin də bastırdı. Mən elə işitmişəm. Hətta arvadı ma telefonda dedi ki, Xəlil deyir ki, Xəlili cavan ölsün. Xəlil deyir ki, sən öldürmüsən həmən o Amil deyən oğlanı. Ondan sonra mən
ərim Şəkərovdur. O dedi. Arvadı, arvadı bu sözü mənə deyir. Hətta o arvad arvadla deyirsiniz ki, yaşlığında da mən eşitmişəm ki, arvad özünü zəhərləyir. Kənddə heç bir abadlıq işi görmürdü. Hər kəs öz yoluna pul yığıb, hər kəs öz yolunu fəş döşətdirdi. Su da ki, hər yerdə suyu cəmaat, məsələn, pulla, hər bir şey cəmaat özü çəkirdi bu suyu da. Pul yığılır, hər şeydə. Şəxsən Çiş çayından su gələndə bizdə elektrodlar var idi. O elektrodlar da onun qaynatası bizdən aldı paçqalarla. O suyun çəkilişində elə biz pay verdik. Nə qədər qardaşım hələ durba da vermişdi. Amma su da yaxşı bizə təmin eləmir. Suyu da o eləmir. Heç bir şeydə o məli olmadı. Mən heç bir yaxşı cəhətini görməmişəm. Ərzə ilə bağlı Oruc Əhmədovla əlaqədə əslində bu təşəbbüsü onun qudası bu ərzədən öncə 5 gün öncə icra başçısına özü müraciət etmişdir. Sonra bu Oruc Əhmədov insanları o belə hiddətləndirmişdir ki, o cümlədən məni kollektiv birləşib Oxuz kəndində bunun öz başdalığı, insanları təhqir etməsi, digər hərəkətlər insanları bezdirmiş və ona görə də ərzə ilə icra başçısına, Respublika başçısına, digər əlaqədar orqanlara müraciət edilmişdir. Onun ancaq ərzədə də göstərilib, bu kənd üçün heç bir 10 illik fəaliyyətində kənd üçün heç bir iş görməyib, o yalnız öz üçün özünün şəraitini düzüb qoşub, yəni öz üçün 100 hektarlarla sahə, bir mağazin, bir qumarxana, 3 dənə bahalı avtomobil və digər işlərdən bu ancaq öz şəxsi mənafeyi üçün yaşayan bir insandır. Kəndin problemi qıraqda qalmışdır. Bizim kəndimizdə 10 il öncə bir 11-ci sinif şagirdi, yəni Amil adında gənc günün günorta çağı kəndin ortasından itmişdi. Bəli, hamı kimi mən də həm uşağın valideynlərindən, kənd əhalisindən, şəxsən özüm, millət, bütün kənd cəmaatı Oruc Əhmədovdan şübhələnmiş və o uşağın ölümündə bilavasitə onun rolu olmuşdur. Ona görə də şəxsən uşağın valideynlərinin dediyinə görə rəsmi şəkildə onlar uşağı itirmişlər. Sadəcə olaraq mən onu necə deyərlər, gözümlə görməmişəm. Ancaq ehtimal olunur ki, hadisəni bir avasitə məmur kimi bu qabardası yerdə hadisəni bizdə olan məlumatlara görə bunlar gizlətmişlər. Deməli, burdan ehtimal olunur ki, bu işin açılmasına bilavasitə mane törətmişlər. Biz də xahiş edirik ki, şəxsiyyətindən asılı olmayaraq, kim istəyir olsun, uşağın tapılsın, çünki hamının bir dənə balası var. Ona görə də şəxsən mən, Oxud kənd cəmaatı kimi, Şəki, Azərbaycan, bir azərbaycanlı kimi, bu cənaətin üstünün açılmasının tərəfdarıyam. Əhmədov Oruc, kənd əhalisini, əksəriyyətini, İldə 5-10 nəfəri işlədiyi müddət ərzində şəxsən biz eşidirik, görürük gözümüzlə, onları təhqir edir, söyür, döyür. Hətta şəxsən, mən bir neçə nəfərin adını deyirəm ki, hətta polisə düşüb, sonra təzyiq edib ona ərzəsini geri götürməyə təzyiq etmişdir. Ancaq onu ilə mübahisə edən insanları isə ya uşağını məhv eləməklə, ya özünü şərriyib tutturmaqla, ya uşağını tutturmaqla məşğul olmuşdur. Məsələn, bir dənə acizə mən faktı deyə bilərəm ki, mən məktəb direktoru işləyərkən, şəxsən mənlə böyük mübahisəmiz olur. Məktəbə ayrılan vəsaitləri, ümumiyyətlə kəndə ayrılan vəsaitləri bu öz funksiyasını və vəzifə səlahiyyətini aşaraq, o deyir ki, bunu mən öz cibim kimi xaçlamalıyam. Bu səbəbdə bizim aramızda mübahisə olub. O bir neçə yerdə deyib,
şəxsən mən özümə də gör sənin başıma nə oynatacam. Və mənim şəxsən uşağımın tutulmasında bilavasitə səbəbkarlardan biri olub. Və bu formada cəmaatla rəftar edir. İcra nümayəndəsi Oruc Əhmədov işlədiyi 10 il müddətində mən sizə 100% ilə inandıra bilərəm ki, yalnız özü üçün, özü şəxsi mənafi üçün böyük abadlıq işləri görmüşdür. Bütün, ancaq öz şəxsi mənafi üçün, bəli, özünün şəxsi mənafi üçün böyük abadlıq işləri. Kənd üçün heç bir Allahın bir dənə ağacını da bastırmamışdır. Söyəq münasibəti olduğumuzu görək, samayla heç iş şartım yoxdur mənim o bir işlərdə. Burası da ailə münasibətimizdir. Söyəq münasibət olubdur mənə görək. Ailəyə dair mənə heç bir şikayətim, mənə heç bir şeyim yoxdur. Onu kim yazıbdırsa, ədələ oxumayıb kullanmışam. Mən o ərdimdə də işini göstərmişəm buranı. Hisli vaxtıma düşüb kullanmışam, mən budamdır. Müraciət eləmişəm, minnətdarlığımı bildirirəm. Elxan Yusubova. O ərziyə əsasən də tədbir də görüldü, hər şey öz qaydasındadır. Şükür Allah, də heç bir şikayətim də, heç şeyim də yoxdur mənim. Sayev Kamran Əlyəsəroğlu, Oxuçət sakin. Kəndin icra nümayəndəsi gördüyü iş heç bir şey olmayıb. Onun gördüyü kafi yol, qeyri kafi qiymətləndirilsin. O kənd üçün heç bir kəndə yararlı iş görməyib. O kənddə olan insanları təhqir edir. Döyür, istədiyi sözü deyir. Ümumiyyətlə desək, ağsaqqalları vurur. 10 il öncə itən uşaq hakkında söhbətim ondan ibarətdir ki, bu uşaq qapalı vəziyyətdə qaldı. Heç bir adiyyatı orqanlar tərəfindən xahiş olunur ki, bu uşağın 10 il bunca itən uşağın tapılması məqsədə uyğun şəkildə olsun. Onun anası, qardaşı, hamısı gözü yolda qalıb. Bu istintak qapalı şəkildə qalmasın. Xahiş olunur, böyük adiyyatı orqanlardan bu iş tezliklə açılandan olsun. İcra nümayəndəsi kənddə heç bir abadlıq işləri görməyir. Faktiki göz qabağındadır. Yoldan keçərkən hər yer zibilxana, yayda iyimin iylənir. Bu barədə heç bir o iş görmür. Kənd sakinlərini təhqir edir, döyür. Ümumiyyətlə, bu haqqında danışılan söhbətlər tamamilə şər, böhtən xarakterli söhbətlərdir. Bu yazılan 17 nəfərin imzasından məktub yazdılar. Bu yazılan adamların 5-i bir ailədəndir. Qardaşı qonşum oldu, su xəttinə müdaxilə edildi, 28 ailənin su xətti var, cəmaatın köməkliyi ilə mən təşkilatçılıq edib çətirmişəm. Öz su xəttini, Adelmoda Nərmi ilə qardaşı su xəttini, altıq sivəli oynan deşilən su xəttini baladoğla böyüdü. Sonra qıfıl qurduğuna görə bir gün, iki gündə durmuşam, gəlmişəm, gəlmişəm, qapımızın ağına dururdu. Aman, ailəsi var, bu şəxsi münakişə zəmin olanda atlardır. Bunlar getirib gəlindi, heç burada 4 il, 5 il onun qardaşı burada yoxdur, bir qardaşı xəstə, heç bir şəxsi münaqişə olmadan, yəni 5-i bir aydan olanlardır, Səfər Ağustalanov, məktəb direktoru yoxdur, cinayətkardır. Bir ildə 7 dənə məlum götürür, tam qeyri qanunu. Mənə yazdığı ərzələrdə hamısı heç o salam eləmədiyim adam da bildirir ki, yəni bunun haqqında yazılanların heç birinə mən şərik döyürəm, şər böhtən xarakterli adlardır. Lax o uşağı itən, mən onu qınamıram, uşağı itirdi. Axtarır, bir dən adi bir şey itəndə insan axtarışçı olur da, 17 yaşlı uşaq idisə bu axtarmalıdır. Amma o özü də, vətəndaş özü də ərzəsində göstərir ki, yazdan, o ərzədə yazdıqlarını öz izahını göstərir ki, yəni mən bunu bu haqda olur da, Əhmədov haqqında deyilənlərin heç birinə yazdıqlarına mən şərik görürüm. Əksəriyyət 90% orada öz izahında göstərir ki, mən bu deyilənlərin heç birini, yəni xəbərimiz olmadan qollamışıq da, bu yalandan kimsə onu təzik edib, aldadıq qollamışdılar. Əgər o işlərin hasında təlim varsa, prokurorluq araşdırır, icra hakimiyyəti araşdırır, məhkəməyə vermişəm indi araşdırır. Əlim varsa, liboy cinayətdə, liboy ərzadda əlim varsa cəzamı çəkməyə hazırım. Ailəmiz
böyük geniş ailədir, maldarlıqla məşğul oluq. Oğlum mağazın işlədir. Bir oğlum fövqəladalları qutaqdır, növbələtidir. Yəni biz ailədə bütün hamımız baş-başa vermişik, bir oğma çörəyimizi qazanıq. Torpaq bölgüsü gedəndə bu kənddə 103 ailə torpağımız biz bir yerdən götürmüşük. İndi o torpağa çıxanlar da var, çıxmayanlar da var. Kim çıxırsa özü əkir, çıxmayanlar da mən icarəyə götürmüşəm, əkirəm. Yüksək məhsuldarlıq əldə edirik. Mən bu cəmaq, yəni bunun, mən ailəm üçün çörək qazanmışam. Mən keçənliyimdən qabaq ki ildə 80 tona yaxın taxılma oldu. Bunun ki, məsələn, nə daxılı var ki, mən öz ailəm üçün çörək qazanamsa, mən yəni öz vəzifəmin öhdəsindən layiqincə gələrəm, bu cəmaatın daimi içərisindəyəm, bu cəmaatın bütün saat 9-dan 6-ya kimi, gecə saat 12 bilmirlər, bir-birinə hakim müraciət olmuş olsa, mən o cəmaatın yanında olam, yəni bu xalqıma istədiyi kimi xidmət edirəm. Mən bu ailəm üçün qazandığım çörəyin kiməsə, yəni heç bir dəxləcəyi yoxdur ki, mən bu ailəm üçün kiməsə pis iş görmürük, üzr istəyirəm, çox oğluq eləmirik ki, bu loxma çörəyimizi qazanırıq. Qazandığımızın da bəhrəsini ailəmizdə yığın deyirinlik var, baş-başa vermişik, dolanırıq. Yəni bunun kiməsə heç bir dəxləcəyi yoxdur. Kəndimizin Oxudkənd, Şəkil Əmiyyələ Oxudkənd icra nümayəndəsi Oğuz Əhmədov da bizə hər işimizə yaxından köməkli eləyir, yəni bizə arxa dayaq olur. Yəni kənd cəmaatı onun haqqında pis fikirlər söyləsə də, yəni bunların heç bir yəni, əsaslı deyil, doğru deyil. Yəni Oruç müəllim yəni bunları eləyən bir insan ola bilir. Salam Mahir, Baxşəli oğlu. Oğlum Amil Salamov, Amilin ikisi üçün sentyabrın 30-u 2004-cü ildə itib. Onun da müraciəsinə ən birinci bəlgəsəl demişik, o da deyirdi ki, 3 gün bildirməyin də, bu qovunə özümüz baxaq, sonra deyirdi, minisiyə deyərik. Onu da orada 3 gün özümüz axtarıb, ondan sonra gemini sizə demişik. O da gedik gəlimsinə heç bir səbəb olmayıb, ondan sonra da bu mənə deyib ki, sənin oğlunu Mahir nə xəbər, mən gedib ondan bir xəbər almaq üçün getmişəm, o mənə deyir ki, Mahir nə xəbər var, nəsə bir şey bilirsən. Deyirəm, mən sizdən xahiş eləmişəm ki, məni uşağım itib, görək nə xəbər vermişsiniz, nə tapmışsınız, nə qalmışsınız. O mənə heç bir cavab verməyib, abrasını qaytarıb, göndərib evə. Sonradan o sentyabr nə idi ki, Oruzun adı çıxıb, mənim xəbərim yoxdur. Bax, bu xalamcilə gedib. Ora gedib, məsələn, o şey deyib, Xəlil deyib. Xahiş edirik İlham Əliyev prezidentimiz bizdən, Mehriban Əliyevdən, Daxil İşlər Nazirliyindən. Xahiş edirik bizə bu uşağın içisindən köməkli eləsinlər, tapbağına köməkli eləsinlər. Gördüyü işlər, bizim üçün gördüyü o iş bizim balamın arasıyla idi. 11 ildir axtarırıq. İtən günündən də deyirlər ki, Oruc Əhmədov eləyirdi bizə kəndin hamısı uşağından böyüyünə kimi. Öyümüzə də gəlib, iki nəfər özü dəqiqdikdi ki, Oruc görmüşəm, vurdu uşağı maşınla. Bizim şikayətimiz yalnız balamızdandır. Xəlil gəldi bizə, özümüzün də qovumuzu düzdür. Xəlil gəldi, dedi öyümüzdə. Bundan da qabağa, Xəlil cildə yığılıqdılar çoxlu, bizim tərəfdən onlar məbaldızın oğludur. Cəhətdir, yığılıqdılar çoxlu adamlar, özünkülər, maşına atıq əlik. Orada söhbət eləyirdilər, ən birinci də onu məbalama deyən Natella oğudur, qaynımın arvadı. Yalnız onu bilirəm ki, uşağımız oruc eləyirdi. Oruc hara soxuddu, uşağa steçikdədisini versin, vəsalın. 17 yaşında oğlan kənddən ititdi, orucun səbəbiyyən, oruc səbəbli ititdi. Birinci başdan söyləyim, laf birinci başından söyləyim, birinci başından uşaq itdi. Biz bilmədik oruc eləyirdi. Gəldi o adamlar, dedi bizə. Bundan sonra mənə oğlum getdi Bakıya, Daxil İşlər Nazirliyinə, Ramil Yusubovun qəbuluna. Getdi o qəbulda, uşağı qəbul elədilər mənə oğlumu. Qəbul elədi, deyər ki, soruşar, bütün işlərin bu digər mənə oğlum. Nətər oldu, hara getdi, havaq itdi.
O da deyəcək, ay oğul, sən bura gəlməmişdən, uşaq itəndən üç gün sonra bizə məktub gəldi. Nə məktubu deyirdi ki, əbləblə deyirdi ki, uşaq əqli cəhətdən zəifdir, özünü maşının qabağına tutdu. Mənə də yoldaşım ölənlər uza rəhmət olsun. Mənə də yoldaşım Məhəmədə Rəhmət oğlu. Ceyh bunu bizim onda deməli, kənd sevətində, icrada bunun qaynatası işləyirdi, orucun. Ceyh deyirdi ki, həmən o qaynatıya bəlgi yazaq. Deyirdi ki, ora hası həkim yazıddı o məktuba. Hası həkimdə peçət basıddı, mənə onu sübut edəcəksən, mənə yoldaşım deyirdi, bəlgi yazaq. O da deyirdi ki, caqqallıq eləmə, caqqalın biri caqqal, sənə ditirərəm. O da Nazirə mənə balam deyirdi ki, siz də heylə deyirsinizsə, onda Şəki Vayan Kumatına zəng eləyin. İncimiyin, xahiş edirəm, incimiyin onu oradan soruçun. O da zəng eləyib soruçuddu, deyirdi, iki dəfə uşaq qəmsiyyədən keçiddi, sağlam uşaqdır. 11 ildir mən balam axtarıram. Elimi açıb isirəyinə, məhkəməyə gəlmiş ol, demişəm, ya Allah, sən mənə yaxşı da maraq salasam. Mən fağıram deyib, mənə işimə nə baxan var, nə açan var, getmədəqim, nə yer yoxdur, nə bir şey, hər yerə getmişəm. Balam itəndən, bağışlayın, balam itəndən bir az sonra mənə böyümün oğlu maşına atı da, hava qatdı, onu bilmirəm. Əmim gəldə, o deməli, dayısı demə, əmim gəldi bunlara, qismət olsun deməqə, onlarda da oğudur. Xəlilin əmsi oğlu, əmsi oğlunun anası, büyüsü də əmsi arvadı. Qismət olsun deyəndə bunlar öz aralarında deyirdi ki, ay Xəlil, İlqar deyirdi. Bunlar ikisi də Rusiyyətdə oldular mənə balam itəndə gələk, Allaha baxıb söz danışasam. Amili oruç vurdu maşınla. İndi bunu da görə nə İlqarın yoldaşıdır, nə qızıdır, nə oğludur. Deyirdi ki, bir il gəyirdi Rusiyyətə bu söhbətdən sonra. Gələndən sonra əmmə deyirdi ki, ay dayı, onun dayısı da mənim. Niyə hap işin üstündəsən, zəif tərpənsən, heç bizə də bildirmirdi. Deyirdi ki, mən axı gözümlə görməmişəm, mən zəif tərpənsəm də, sən deyəndən sonra bir ildə mən orucunu izləyirəm. Nəysə, bunlar bübünün qızını da, Xəlilin bacısının qızının toyuna gələrlər, orada bunlar danışanda mənə qardaşım eşidər bu sözə. Sonra mən gələrəm, əmim gələr ki, ay gəlin bacım, ona yoldaşan yana, mən, sən deyirsən ki, mən bilməyən şeylərə quş düşər. Nə olar, sən amil barəsində bir şey bilsənsə, de də, axı, öləm dəymən. 11 də neçə ildir. Bu da deyər ki, ay Mətiş, axşam olaraq getdilər, biz də getmiş olaq. Həblə-blə Məlahət madə etdi ki, Amili oruç vurdu maşınla. Mən oradan promoy öyə gələrəm, canım olub abasa. Orada da qardaşım eşidər sözü. Əmimlə Xəlil danışan yerdə, toydan. Promoy gəlib gəyər, vanam gələr. Xəlili çağıtdırar o. Ki, Həblə də İlqarı çağıtdırar o. Nə, 15 nəfərin yanında deyər ki, milyon faiz söz verirəm sağa. Sənin oğlu oruç maşınla vurdu. Mən daldala geyib stulda oturdum, dedim ki, öhdü, vurdu. Canıma elə bil ki, üşütmə gəldi. Bu dadı ki, niyisən, ha? Sağ deyirəm ki, oruç vurub öldürdü sənə bala. Nəysə də, canımıza qızdırma gələr, geyərəm prokuraturiya, ora deyərəm ki, də mənə balam oruç vurdu. Nə bunlar, mənə bir ay geyib gələrəm, amma mənə deyənləri demərəm. Deyər ki, mənə adımı versən, nə də İlqarın adını versən. Sən biraz da pox quyuna salacaq. Dedim, mən elə poxa düşmüşəm, damından da geçə pox olur ki, bağladan artıq dərd olur insana. Aa, gələr, deyərəm Xəlilin bacısı gələ, deyərəm qardaşına sözü deyirdi, mən onun adını deyəcəm. O prokuror da rahib müəllim idi, deyər ki, yaqın sən oruca şər atırsan. Dedim, balam itirdi, mənə inəyim itmirdi, şər atıram. Maha boyun gəlib, deyirdilər, də axırda olan adlarını deyərəm, bacısı Raza da deyir, deyər ki, bala insana hər şeydən artıqdır, dinə adam. Geyirdi yaruq də, hamısını çağırar, olağı da çağırar, deyənləri də çağırar. Elə bil ki, iş açılha açılda bir otağa girərlər, abi, ölüm işlərinə baxanla, elə bil ki, orada rəisin yanında də, Fətulla müəllimcə yanında. Hamısı bir otağa girər, oruç da deyər ki, minisiyələr, oruc. Balazın yaşamağı istəyir, sussa ağzı uzu yığa sus. 15 nəfərin yanında dediği sözü, sonra dedi ki, deməmişəm. Dala götürdülər elə biləsən ki, bilmirəm də otağa girib nə qardılar, pul götürdülər, nə qardılar. 11-ci sinifdə oxuyurdu, sentyabrın 30-cu günü itirdi. Məktəbdə müəllim var, qonşularım var, hafta dəqiqədə çağıra bilərəm ki, əqli cəhətdən zəif uşaq 11-ci sinifdə oxuya bilir. Nə tə olur o, iki dəvə hərbi qəmsiyyədən keçən, boyu nə hündürlükda, heç bir nəfər yoxdur bu da o hündürlükda. Allah haqqın, canı can, hər şey. İndi hər gün nə gəyir, o gün nə getmiş o icraya. İçəri girmişəm, birincisi buraxmırdılar. Mən nə qarcağam ki, sözümü içəcəm də, mən də yazıqam axı.
Mən də istəyirdim ki, mənə də balam olsun, mənə də gözüm yaşlı olmasın. Allah haqqısı, neçə gün mən ölmürəm ha. Özümü öldürmək istəyirəm, neçə dəfə. Demişəm, biddən mən ölərəm, balam gələr. Allah haqqısı. Ona görə mən özümü öldürmürəm. Çıx qapıdan, ağzımın sözü, dedim ki, nə olar? Ay Elxan müəllim, kömək eləyin bizə, nə olar? Ha, nəyə görəcəm sən, ortadan bir dənə bilmədim, kim idi, durdu. Dedi ki, şəhər atırlar orar olacaq. Dedim, mənə balam itirdi, mən niyə şəhər atıram ki, olacaq. 11 ildə özdə mən deyirəm, mənə balam maşınla oruç vurdu. Mən isireynlə demədim ki, oruçda yazıb verdi ki, 10.000 manat pul verin, 500 manatda vəkil pulu verin. Abdubaba bir dənə ustulum yox. Abi gördükləri oldu da kömək vasitəsi ilə qirəmətlər də təpəmə tökülür. 10.000 manat pulu ver, bir də vəkilə 500 verim, onu ver, hardan verim. Hardan nə vəziyyətdə yaşayıram, bir dənə göydəsə Allah bilir. Məlimlərdən sorunsun, görək, nə təyə şagirdə oqdur. Loba var, abi, döşəkdə oturur, mən də özümü tərifləyə bilərəm. Cəmaatını, kimisə yaxşısan, pisliyi bilməkdən ötəyə qonşuya geyirlər, kəndə geyirlər. Orcu da bilmirəm mən, öz üçün yaşayan insandır. Otağına getdik, sən öləsən, maddi vuruvaşıram səni. Dedim, mən sənə yanaya gəlmişəm ki, əgər mən bilsəm düzünü, mən sənə gözümlə görməmişəm. Eləmisənsə də, dinək eləmişəm də, hamı başına hər şey gələ bilər. Nə olar, vurmusansa, dinə də. Öyrəm axı dəymə. Ha, vurubaşırıram səni. Öz üçün yaşayan insandır. Maşınları, tükənləri, Bakıda evi, bütün sahələr də onudur. Mən Bakıya getdim Ramin Subovun qəbuluna. Mənlə iki gün qabaq elə biləsən geyikdi ora. Mən orada sual verdim ki, o mənlə qabaq niyə gəhətdi canı? Ayağa duruzdu, otaqdaşılar dedi ki, o nəyə gəhətdi? Dedim ki, məsə pul verməyə. Elə bil ki, kətdə kimlə sahəsini ekirsə, ola qadınla kartınız adı götürür. Buradan pul alamadı da, cəmatın canı cümuddu. Götürüb ki, Bakıdan kartlara pul çıxardıb, har eləyidsə mənə balamı versin, mən bilmirəm, ikinci adam tanımıram. Araşdırsınlar, baxsınlar, kim eləyidi, nə qartdı. Mən balamı ondan istəyirəm, ayrı iş şey istəmirəm. Elxan müəllim çıxartdı mənə qapıdan, icra nümayəndəsi. Cəmatı dinləməlidir, sözünə, söhbətinə qulaq asmalıdır, yoxsa çıx qapıdan, çıx qapıdan. Nəyə getmişəm mən ora, fağırı hamıdır qapıdan çıxardın onsuz da. Varlılara yer var, Şəkidə öldür, bastır pulun varsa. Allah haqqı üçün mən geyəndə də qardaşım aparmıram arasam. Öz geyinən, abi, qardaş kimi əblə bildiğim adamla geyirəm ki, tanımayan, mağa yol göstər, mən geyim arasa nə olar? Abi, Azərbaycan Respublikasından da dəyəbli rədd olu varasa geyib, ölməğim gəlir. Ki, Şəki laq beyabırdı. İnsanı öldür, Allah haqqı üçün pullu, pulun varsa, haburdaca bastır. Niyə aşmırlar abi cinayəti? Araşdırsın. Bəcə gəlmə o deyən adam tərsinə danışıddı, nə qartdı. Niyə araşdırmırlar, niyə olaraq danışdırmırlar? Ha, indi qəzətdə şəkli çıxmaqla görsən nə qarır? Mən də o sirəyinə məhkəməyə getdim, dedim ki, ha, indi mən sizin yanınıza gəlmişəm. 11 ildir mən bu sözü deyirəm ki, oruc eləyikdir. 11 ildir mən o şəxsiyyət, ha, bilin, onda şəxsiyyət yoxdur. Şəxsiyyətsiz insan da oruc. Nardadır onda şəxsiyyət? Versin mənə balamar eləyikdirsə. Bilmirəm, ikinci şey bilmirəm mən. Hara geyiruqsa, nə qarıqsa, dala qaytarırlar, çıxardırlar qapıdan. O Fətulla müəllimin görüşünə 100 dəfə getmişuq, hələ onu biz görə bilməmişuq. O rəis olandı orada. Həm məşə biz bu qapıdan getmişuq, elə bir gelin qaçır. O yancı qapıdan qaçıddı. Mən fağır adamım, sən cümləlamağa gələm, balamı soruşsam da. İlham Əliyev Şəkiyə gələndə anamla getdik ki, görüşək. Bilmirəm, 2006-cı ili idi, ay Allah. Neçənci ili idi, yadımda döyür. Tutub bizi icranın qabağında, maşına atdılar, anamın qolu hələ də xəstədir. Mən İlham Əliyevə nə qalacağam ki, balamın dərdini incağam ki, nə olamaq, köməklik eləyin. Neçə dəvə məktub yazmışam, bilmirəm, çatır, çatmır, imkanım yoxdur. Ha, deyə bilə, deyirəm ki, nə yolla mən geyim, ay Allah, Mehriban xanımın görüşünə, nəyinə? Gözəl prezidentdir, Mehriban xanım da gözəl insandır. Amma işçilərin, heç biri düzgün işçilər deyil, heç kim. Hamı tərsini işləyir, hamısı tərsini işləyirlər. Yazıq axı, fağırlara, gəl naxtarım, bütün varlılar vəzifə başındadır. Qocasından tutmuş, bir öydən üç nəfə. Fağıra amma yer yoxdur. Ölürük, ablə, biz gələ. Sözümüzü geyib ora çatdıran yoxdur, Allah haqqı üçün. Abi, kənd cəmaatı, ilhamın hamı pisləsin deyib, bilmirlər ki, nə qarsınlar. İndi doğru, halal əhbə yiyən adamı göndərsin, yoxlasın. 100 dəfə demişəm ki, nə ola, mən özümü öldürməyim, mənə də haqlım qaçır elə biləsən. Allah haqqı üçün, oğlum, ona da süpürgəç olsun, bir dənə iş verin. Qirəmətlər təpəmə tökülür. Ac qalıq mənə, qonşum cirimi bilmirdi. Amma balansirinə təsirdim, o iş kimdən gizləbbaq olar ki,
birinci həyatda insana balabın olabı, kimin çöməyə keçirsə, sağ olsun, var olsun, prezident də sağ olsun, sizi də sağ olun. Nə olur çöməklik eləsinlər də. Nə olur amma balamın tapılmağında. Vallah, nə olar. Heç şey demirəm, bir dənə çöməklik istəyirəm ki, tapsınlar, nə olur mənə balamı. Bilmirəm, neçənci gün idi, nə idi, uşağın itmağına görə. Mən özüm ağlayırdım, qonşular zat da gəlmişdi, anam da bizdə idi. Hər gün gəlirlər də kənd cəmaatı. Abi istəyənlər, hamı, demək olar ki, kənddən hamı gəldi uşağın itmağına görə. Gördük ki, qapı döyüldü, geyib açdıq, gördük ki, bizim qonşuluqda yaşayır. Seydəcim müəllim, özü də ziyarətdə olur. Dedi ki, mən amili nə bilə gəlmağına görə yollar açılsın deyib, nə, Quran oxuyacam sizin evi uzda. Gəldi anam bu evə, o bir evdə idim mən də, o yan ki gözdə. Heç mən keçmədim bu yana, möhkəmdən qapılı ağladı, açıdı, oxuyur, mən nə bilim ki, nəyə görə oxuyur bunu. Sonra anam kimsə bu kəndin cəmatından dedi ki, ayıq o, sizdə gəl, Seydəcim Quran oxuyurdu, uşağı 40-ın savağı cümə oxuyurdu, 40 çıxardı da o sizdən. Bunu da bilməmişəm mən, elə yaxşı ki, vallax, mən yaşayıram. Aidiyyatı qurumlardan, vəzifə adamlarından, prezidentdən xaric eləyirəm, nə ola köməklik eləsin. Nə ola, habi ki, açsınlar da, vəzifəli adamlardan. Nə olar? Elxan müəllimi Şəkil icra başçısı, yana getmiş o anamla. Mətih qəbul eləyirdi də, içəriyə bir nəfər girsin deyirdi çöldəki, o da zorla. Ağlamışam orada. Ətə deyə bilə, uzanlamışam ki, nə olar, bilə, bər-bər bəyirəm ki, mənə balamada, mənə da köməklik eləyin. Nəysə bir kağızı verdi çöldəki, bilmirəm, kağız verən adınız adını. Girdim içəriyə, dedim ki, Elxan müəllim, nə ola, ölmüşəm, götürün. Mənə balamada, mənə da köməklik eləyin, 11 ildir mən balaxtaram. Nə ola, köməklik eləyin, çıxartdı otaqdan mənə, çıx, çıxın, dedi otaqdan. Sözümü də dinləmədi heç. Ki, mən sizin yanınıza nəyə gəlmişəm ki, nə ola, müraciət eləyirəm, xaiş eləyirəm sizdən, mənə da köməklik eləyin də, mənə balam da tapılsın. Çıxartdı otaqdan, sözümü dinləmədi. Birinci prezidentimizdən, Mehriban xanımdan, nə ola, köməklik eləsin bizə, adiyyəti qurumlardan, xaiş eləyirəm, müraciət eləyirəm, nə ola, əvvəlcədən çox sağ olsunlar deyirəm, nə ola, bir uşağa görə balalarını yadına salsınlar, nə ola, bizə də kömək eləsinlər. Biz fağırıq deyib, Şəkidə bizim işimizə baxan yoxdur. Pul istəyirlər, ara geyiruqsa. Həqiqətən pul istəyirlər, sözümüzü də dinləmirlər.